Salam değerli izleyicilerimiz, her birinizin, her vaxtınız xeyir, her birinizi xoş gördük. Ümumi Azərbaycanımızı bütün qürbət ölkədə yaşayan qardaşlarımıza salamlayıram. Biz bu günləri Salyan rayonunun Salyan rayonu Kürsəngi kəndi. Kürsəngi kəndi. Bax belə bir fermamız satışa çıxır. Hal-hazırda bütün sənədlərdə də ki, hamısı öz qaydasındadır. Deməli ferma 3 hektar yarımın içində. Bax belə gölü də var. Gördüyünüz kimi fermadakı 3 hektar yarımın içindədir ferma. Hal-hazırda qəşək gölündə yekə-yekə balıqlar da var. Haradasa bax belə görünən quruq alınıbdır. Yer bax bu su da ki başının üstündədir daimi. Bu yer də sizindir ha? Bu yerlər sizindir. Ayaq tərəfində çəkəcəyik, fermanın içində çəkəcəyik hamısını. Qoyun üçündə tövləsi var, mal üçündə tövləsi var. 3 hektar yarımın içindədir. Ayrı torpağı da var da bunun. Nə qədər də ayrı torpağı? 9 hektarda yəni əlavə torpağı var. Yoncadır. Sudakı daimi var. Bax bu gördüyünüz su daimi var. Gözəl də bir ərazi. İçində bir villası var, çoban evi var, hər şeyi var. Yəni ambarı, çəni, hər şey, daha hər şeyi var. Buyurun, baxın. Tam ətraflı məlumat verəcək. Qiymətini də müəllim özü deyəcək. Müəllimin orada əlaqə nömrəsini qeyd edəcəyik. Çünki bura təcili satılır. Bax, çəni də var. Yəni, içəridə malı sulamaq üçün, yəni, papıla baxmaq olar. Göstərəcək. Ha. Aha, aydındır. Gözlüyün sən həyatı da çəkəcəyik, sın başında çəkəcəyik, baxarsınız. Burada bu göldə nə qədər balıq olar? 300 kilo. Siz tökən vaxtı. 2 il var. 2 ildir. Bax bu gördüyünüz. Sazan töymüsünüz? Nə balığı töymüsünüz? Sazan. Gördüyünüz kimi, bax əlavə torpaqları da var. Göldü, bax bu balıq, içi doldu balıqla bu gölündə. Buyurun, baxın. Yəni, əlavə torpaqları da var o 9 hektardan başqa. Müəllimlə danışarsınız, müəllim sizə tam ətraflı məlumatlarımı verəcək danışarım. İndi fermanın içində, başında, fermadakı kameralı, kamera sisteminin montoru peşələ problem var. İnşallah montorunu düzəlir, yəni kamera sistemindən. İzləyə bilərsiniz, içində qəşəb bir villası da var, müdürün öz qalmaq üçün. Çobanın da evi var, çəkəcəyik hamısını. Gördüyünüz kimi, işləməyinin bax biri budur, mal üçün. Qəşəb hamısı addenli, yəni heyvanlar bağlanmaq üçün yerləridir. Erkəkdir bu, kişi yoxsa, sağlar. Bələkətdə olsun. Buyurun, baxın. Neçə metrdir bunun uzunluğu, bilmirsən? 60-ın neçəyə? 60-ın 11-ə. Bax, bu gördüyünüz yer. Neçə? 13 metr. Buyurun, baxın. Aşağı içində yanı sərindir. Hal-hazırda. Baxın. Kapısı da var, qəşəng. Fermamız gözəl bir yerdədir.
sakitçilik bir yerdədir. Allah xeyrini versin, alanında satanında. Müəllimin orada əlaqə nömrəsini qeyd edəcək, gözəl izləyicilərimiz. Müəllim sizə tam ətraflı bütün məlumatları çatdıracaq. Bu mal üçündür. Buna təqribi neçə dənə mal bağlamaq olur? 97 dənə. 2 tərəfli 97 baş. Bura mal üçündür. O birisi də qoyun üçündür da yəqin ki. Qoyun da sağlam, onu heyvan da mal da sağlam. Nə, ora nə qədərlikdir? Qoyun da böyükdür. Ora da böyükdür. İstifadə edirsiniz hal-hazırda. Orada qoyun da var. Buyurun, bura nədir bə? Bura arpa səkildi, ambar kimi. Ambar kimi. Burada mal da bağlaya bilərsiniz, qoyun da yığa bilərsiniz. Bura nə qədər qoyun yığmaq olur, müəllim? Bura çox, 1000 dənə. 1000 dənə? 1000 dənə qoyun yığa bilərsiniz. Rahat şəkildə. Buyurun, baxın. Tam ətraflı. Neçə dənə qapısı var buranın? Porçukala döküm söz yerində. Gözəl. 1000 baş qoyun saxlamaq mümkündür. Qabağı da var, deyəm. Qabağını göstərəcək hamısını. İki, neçə yerdən qapısı? İki yerdən? Üç. Yox, bir, iki, üç, dört. Dört yerdən də qapısı var. Ayrı, bura bir yerdir, ora bir yerdir, ayrı. Aha, aydındır. Yəni ki, burada quzu yeri ola bilər də. Quzu yerləri də var. Quzu yerləri buradır. Ha, quzu yerləri də bax, təzə doğulan quzular üçün bax buradır. Yeri. Aydındır. Hal-hazırda da bax bura, heyvanı yığmaq üçün. Nə qədər, mindən çox gedir ey bura heyvan. 1500 dənə qoyun, yəni rahat şəkildə, mal da, qoyun da fərqi yoxdur. Yığa bilərsiniz. Hal-hazırda bütün işıq sistemi var. Wi-Fi da var. Yoxsa... Hə, işıq. Qazı yoxdur, qazda yəni balondan istifadə edirsiniz. Özürüm bir deyə. Bura nədir? Çörək pişirmək üçün. Ha, saç. Aha, gözəl. Deməli, burada malların, yəni qalacaq yeri. Mavest. Açılır bura. Deyəsən o heyvan yetirib. Ağır boğazdı o heyvan. Bura nə qədər mal tutur? 150 dənə. Tutar, 100-150 dənə tutar. Deməli, dəyərli izləyicilərimiz, gördüyünüz kimi, bax bu ev, həmən bu ev, müdürün qalacaq yeridir. Bu öz üçün tikilmiş, bax, bax, bax bu ev. Neçə otaqdır o ev? Dörd otaq, qıxımsız adı var? Gözəl. Bax, müdürün qalacaq yeridir bu gördüyünüz evdə. Hal-hazırda... Bax, buradakı hamam tualet olar, həmi? Hamam tualetdir. Buradakı çobanın olacaq evidir, onu da çəkəcək. 4 evdir, yəni çobanın qalacaq yeri. O birisi nədir, o qırmızı kərpişdən olan? O da quzu bordağı çəkəcək. Gördüyünüz kimi, bu da bura heyvanların kırmızası. Ha, əhvamızanın kırmızası. Thank you.
sen ne içindir? İstifadə olunur. Bax, dəyərli izləyicilərimiz, burada toyuq cücə də saxlaya bilərsiniz. Hal-hazırda bu gördüyünüz yerdə. Göğərçin zəhə. Bax, bu gördüyünüzdə quzu bordağı üçün yerdir. Göstərəcəm bunda. Bax, burada da quzu bordağı üçündür. Yer. Nə qədər quzu bordaqlamaq olar burada? 200 dənə quzu. Yəni bordaqlamaq mümkündür. Aşağı üstü də vurulur. Gözəl də havalandırması var. Hər şey öz qaydasında. Bütün sənətlərdəki hamısı qaydasındadır. Yəni problem yoxdur. Hal-hazırda gördüyümüz kimi. Bura nədir bə? Yox, qabaq tərəf. 3 hektar yarım ərazidir. Bu göl də ki, bura da, bura aiddir da bu gölümüz. Burada da varmı balıq? Hamısında. Bax, bu gölün hər yerində balıq var. Gördüyünüz kimi. 300 kilo. 2 il bundan qabaq balıq tökürlər. Bax bu görə. Burada sazanlar var, ürəyiniz istəyən kimi. Yəni kim olsa hamısı bunun içində qalacaq. Allah xeyrini versin. 9 hektar qalmış sənətlə yeridir. Hal-hazırda. Deməli, gözəl izləyicilərimiz. Qaranlıqla qalırsa müəllimdən onu tam ətraflı da məlumatını ala bilərsiniz. Hal-hazırda ki, su da var, işıq da var. Qazdakı, yəni, çəkdirmək mümkündür. Yaxın bir ərazidən keçir. Müəllimin orada əlaqə nömrəsini qeyd edəcəyik. Çobanın da qalacaq yerini də 4 otaqdan ibarətdir. Bax, o gördüyünüz villada müəllimin özünə, yəni kim İnşallah alarsa, yəni o insanın özünə məxsusdur, qalmaq üçün. Hal-hazırda da bu da çobanın qalacaq yeridir. Bu gördüyünüz ev. Kim istəsə gəlib evin içində də baxar bilmən. Hal-hazırda da yonca sahəsindəki 9 hektardır. Əlavə, nəsə sualınız? Əlavə torpaqlar var, müəllimlə ətraflı danışarsınız. Müəllim sizə tam məlumatımı verəcək. Allah xeyrini versin, alanın da, satanın da. Bizdən bu qədər. Bugün ayın nəsəsidir? 22-si. 6-cı ay, 2023-cü il. Hal-hazırda saat... Təxmini 5 yazala işləyəmiş olar. Biz yəni gəlib Bərdədən çəkilişimizi sona çatdırıcaq. Bax, bu yer hamısı bu ərazinin içindədir. Gördüyünüz kimi. Allah alanın da, satanın da xeyrini versin. Müəllim əlaqə nömrəsi qoyacaq. Təcili satılır. Digər alıcılarımız birbaşa müəllimin özündən əlaqə saxlasın. Bir daha ünvan deyirik. Ünvan hara gedir? Səryan rayonunun Kürsəngi kəndi. Xeyirli uğurlu olsun. Bax, bura bax, çobanın evidir. Qalacaq yer. 4 otaqdır da. 4 dənədir. 2 otaq, 2 otaq, 2 otaq, 3 otaq birdir. 2 otaq birdir, 2 otaq birdir, 2 otaq birdir. 4 dənə evdir, alternatif. 4 dənə evdir, alternatif. Yəni, 4 ailə qala bilər. Hə, 4 ailə qorundur. Aha, aydındır, aydındır. 1 budur, 2, 3 qab, 1 dədə qabın 4. Vagonda 4, aydındır. Nə varsa, müəllimlə danışın, təcili satılır. Qanun sənəti ətraflı məlumatlarında var isiniz.
Oldu değerli izleyicilerimiz. Uza tanırım, her birinizi korusun. Allah alanı da, satanı da xeyir.